kuşlar döner yuvaya. Mənim dönüb qunacağım dalxanı. Sabah olur çoban iner obaya. Mənim qalxıb enəcəyim yol hanı. Yaz gəlincə dağlar duman quşanır. Dərələrdən sellər axır boşanır. Könlüm deyir onsuz nasıl yaşanır. Söylər mənim doğulduğum el hanı. Həsrət qalıb baharına, qışına. Sordum onu uçub gələn quşuna. Baxma dostum gözlərimin yaşına. Məni ondan ayıracaq qol hanı.